iyun tarixində Bakı İnzibati Məhkəməsində feministlərin 8 mart bizimdir hür küçələr aksiyası ilə bağlı Bakı Şəhər İcra Hakimiyyətinə qarşı məhkəmə prosesi keçirilib. 2 mart tarixində onlar İcra Hakimiyyətinə 8 mart yürüyüşü ilə bağlı müraciət ediblər. Lakin Bakı Şəhər İcra Hakimiyyəti buna imtina cavabı verib. Məhkəmə şikayəti təmin etməyib. Biz 2 mart tarixində Bakı İcra Hakimiyyətinə müraciət etmişdik ki, 8 mart günündə 8 mart bizimdir hür küçələr adlı dinç yürüyüş keçirəcəyik ki, ictimaiyyətin məişə zorakılığına olan diqqətini, məişə zorakılığı sayəsindəki problemlərimizə diqqətini çəkək. Lakin Bakı Şəhər İcra Hakimiyyəti bizim bu yürüyüşə imtina cavabı verdi. Və biz ondan hal-hazırda İnzibati Məhkəməyə şikayət etmişik və hesab edirik ki, deməli, Bakı Şəhər İcra Hakimiyyətinin dinç yürüşə icazə verməməsindən bağlı qərarı bizim sərbəst toplaşmaq azadlığımıza müdaxilədir. Hal-hazırda bugün hazırlıq iclası idi və İnzibati Məhkəmə hesab etdi ki, iddiamız mümkünsüzdür. Və onu qəbul etmədi. Bizim yürüyüşün məqsədi hər zaman olduğu kimi qadınların problemini dilə gətirmək və qadınları həmrəyləşdirmək, onları birliyini nümayiş elətdirmək və səsi çıxa bilməyən qadınların səsi olmağı idi. Bütün digər detallar isə bizim bütün yürüyüşlərin bəyanatlarında qeyd olunur. Lakin icra hakimiyyəti bizim konstitusiyon haqqımız olan yürüyüşü istədiyimiz yerdə keçirtməyə mane törətmişdi və bizim bugünkü məhkəmə iclasımızda həmin o icra hakimiyyətinin qərarına qarşı etiraz eləmək idi ki, işə baxılmasını da mümkün hesab eləmədilər.